Mən də qocalacam fani dünyada, lağa qoyacaqlar sözümü bir gün. Əlimdə ya bir əsa girəllənəcəm, fələk bükəcəkdi dizimi bir gün. Onda qalacaqdı sözüm ağızda, kara gəlməyəcək qələm kağızda. Məndən bezəcəkdi oğulda qızda, çəkən olmayacaq nazımı bir gün. Ay usta gör nələr çəkəcək başım, güyərməz torpağım, güyərməz daşım. Ay can, ay can. Tamam itəcəkdi huşum yandaşım, tamam itəcəkdi huşum yandaşım, salı bitirəcəm özümü bir gün. Həyatı dərindən, ay rəsul, duymaqdan ötürü min oddan, alovdan keçəsən gərək. Enişli, yoxuşlu bu yollarda sən yaxşını yamandan seçəsən gərək. Sevinç də, kədər də səbəbsiz deyil, ay tənzim. Meyçsiz məclis də bir məclis deyil. Gənclik illərində, ay rəsul, şərab pis deyil, çayı qocalanda çəsən gərək. Dur alıb, hamını dəyişir zaman, yalvarma loğmana üzüləndə can. Doyub doymasa da gözün dünyadan, vaxtın tamam oldu, köçəsən gərək. Öz ağlını dərrakəni hər şeydən qiymətli tut. Zərzibadan mal dövlətdən üstün bil ziynətli tut. Mən demirəm var dövləti yapışma əldən bıraq, deyirəm ki tutmursansa insaflı mürvətli tut. Taksiri yox, günahı yox, vaxtında, zamanında. Elədiyin əməllərdir dostunda, düşmanında. Yaşa, yaşa, yaşa. Giləylənmə, hörmətim yox onun bunun yanında. Hörmət görmək istəyirsən, özünü hörmətli tut. Ay Teyyub, sən şagirdsən, dünya sənə ustadır. Görmək azdır, duymaq gərək bu həyat nə həyatdır. Allah verən can şirindir, ay rəsul, ay tənzim, ay usta. Allah verən can şirindir, amma ki amanatdır. Atan anam verən adı, canından qiymətli tut. Əzinəm sər yaylıq, ortası zər yaylıq. Sizə mənim bir cəyarzum var, həmişə belə gözəl günlərdə. Bir də möhkəm can sağlıq, can sağlıq. Heç kim derman almasın, hamıya can sağlıq, can sağlıq.